Herkese salamlar. Bugün sizlere bir de milyonçu oynayacağız. Bilik yarışması. Milyonçu oynayacağım. Yani belki bir iki seri olacak. Geçen Brawl Stars videosunda sesi açmağı yadımdan çıxıb. Onun için bağışlayın. Bu indi sesim gəlir. Sesi açmağı yadımdan çıxmışdı orada. 5 abunə özel video gələcək. Takipdə qalın. Başlayaq. Bəxt Üzüyü filmində Söylür onun ifaçısı kimdir? Sənubər İskəndərli. Afaq Bəşir qızıymış. Mən səhv bilmişəm, bunu bilmirdim. Basketbol komandasında neçə nəfər olur? 5 nəfərdir məncə. Bəli, 5 nəfər oldu, düzgündür. Sürət ölçən speedometr. Keçək deyər, sonunda Badamlı hansı inzibati rayonda yerləşir? Badamlı. Bir-bir qax deyil, relikdə deyil. Naftalandı məncə. Şahbuz imiş. İki şıq arasında qalmış. Məhəmməd Peyğəmbərə əlbəttə ki, Quran. Yəni, bunu bilməyən tay nə deyim mən. Bu video biraz qısa olacaq, bağışlayın. İngilis dilində xəritə map. Asandı. Big böyük deməkdir, one big deməkdir, tavu bilməyirəm. Orqanizm nəyə deyilir? Orqanizm. Müstəqil yaşaya bilən canlı varlığa. Bəli, zaten bunu da bilirdim. Hansı bu? Bunlardan hansı qoruq adlanır? Altı ağacdır, məncə. Bəli, altı ağacdır. Diffuziya hansı maddələrdə yavaş gedir? Mən buna eniş deyirəm. Əminəm, doğruca Bərk. Adı Bərk imiş. Yəni, bilmirdim. Reklam. Yırtıcı balıq deyil. Məncə bunlar heç biridir. Yəni, hamısıdır, deyəsən, yırtıcı balıqdır. Bəli. Türkmənistanda əhalinin təxminən necə var? Türkmənlərdir. Burada bir cavaba baxacağım. 90 imiş. 90% Türkmən imişlər. Yəni, 80-dən 90 arasında qaldım. Şərqi Pakistanın 1971-ci ildə hansı Hindistan ordusunun müdaxiləsi ilə yaranan müstəqil dövlət? Bangladeş. Çünki ora daha yaxındır. Hansı roman Stephen King-ə video bu dəyişdirəyəm. Hansı futbolçudur? Vaqif Cavadov, məncə. Hansı futbol klubunun gerbində dişi canavar əks olunub? Roma, Roma. Orada canavar var. Doğrudur. Min bir gecə və Nəsimi bayətlərinin müəllifi kimdir? Fikrət Əmirov. Doğru. Yerin öz oxu ətrafında fırlanmasının iddiası təcrübə yolu əsaslandırılmışdır. Lapsas. Fu koymuş. Geçək. 35 min manat kazandıq. Əla. Dostlar. Belə videoların gəlməsini istəyirsinizsə kanalıma abunə olun. Dediyim kimi 5 abunə özəl video atacağım. Sağ olun, salamatla qalın, hoşça qalın.